Hörmətli izləyicilər, daha bir şad xəbərlə qarşınızdayıq. Bəzi informasiya vasitələrimizdə Azərbaycan Respublikasının hərbi qüvvələrinin Laçına da daxil olduqları bildirilir. Hətta bir neçə kənddə azad edildiyi qeyd olunur. Allah əskərlərimizi müvəffəq eləsin. Qələbə xəbərlərinin ardı gəlsin. Amin yazan əlləriniz var olsun. Ordumuzun torpaqlarımızın bir hissəsini işğaldan azad etməsi, digər ərazilərin azad olunmasını daha da tezləşdirir. Azərbaycan ordusu Ali Baş Komandanımızın əmrlərini yerinə yetirərək, öz torpaqlarını azad etmə prosesini davam etdirir. Azad edilmiş torpaqlarımızın strateji əhəmiyyəti isə qələbələri davam etdirməyə imkan yaradır. Hazırda ordumuz demək olar ki, bütün istiqamətlərdə düşməni mühasirəyə alıb. Düşmən ordumuzun qarşısında çarəsiz qalaraq silahını, döyüş texnikasını qoyub qaçır. Bununla bağlı Müdafiə Nazirliyi bir neçə video görüntülər də paylaşıb. Prosesin gedişatına baxsaq, yaxın zamanlarda daha böyük uğurların əldə olunacağını görə bilərik. Erməni silahlı qüvvələri ilə birgə Qarabağda döyüşən terrorçu təşkilat kimi tanınan PKK-nın düşərgələri ifşa edilib. Yeni Sabah Türkiyə kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, PKK və təşkilatın Suriyadakı birliklərinin tərkibində yer alan Nübar Ozaryan alayına bağlı terrorçuların Qarabağda 7 düşərgə qurduğu müəyyən edilib. Düşərgələr Ermənistanla Qarabağ arasında logistik dəhliz kimi istifadə edilən Laçın-Kəlbəcər xəttində yerləşir. Bu bölgə ən məhsuldar su ehtiyatları ilə yanaşı zəngin yeraltı sərvətlərə malikdir. Burada qızıl və mis başda olmaqla 155 mineral yataq beynəlxalq şirkətlər tərəfindən idarə olunur. PKK da Suriyada olduğu kimi burada həmin qaynaqların keşiyini çəkir. PKK terrorçularının Laçındakı düşərgələrindən biri daha çox mərkəzi qərargaha bənzəyir. Burada silah ambarları, xüsusi hərbi hazırlıqlar üçün meşə sahəsi var. 2017-ci ildə Raqqada öldürülən Tikko'nun erməni terror təşkilatı kimi tanınır. Liderlərindən olan Nübar Ozaryanın adını daşıyan alayın mərkəzi qərargahı isə Kəlbəcərdədir. Azərbaycan Prezidenti İlham Əliyev əsas hədəf kimi Şuşanı göstərib. Şuşa işğaldan azad edilərsə, Azərbaycan bütün bölgəni nəzarətə götürəcək. Yeni Sabah xəbər verir ki, bu sözləri Türkiyə ordusunun ehtiyatda olan polkovniki Ünal Atabay Qarabağda gedən döyüşləri Yeni Şafaq qəzetinə dəyərləndirərkən bildirib. Ehtiyatda olan polkovnik qeyd edib ki, Cəbrayıldan sonra Zəngilana açılan bir dəhliz var ki, orada istiqamət Şuşa sərhəddinədir. Şuşaya nəzarət, bütün bölgəyə nəzarət deməkdir. Azərbaycan ordusu müvəffəqiyyətlə irəliləməkdə davam edir. Pilotsuz uçuş aparatlarından uğurlu istifadədə əməliyyat meydanına əlavə dərinlik qatır, deyə Ünal Atabay vurğulayıb. O daha sonra Azərbaycan ordusunun strateji nöqtələri işğaldan azad etməsinə diqqət çəkərək əlavə edib. Azərbaycan ordusu Araz Vadisi dediyimiz Zəngilana fokuslaşıb. Burada Füzuli istiqamətində dağlar şərq-qərb silsiləsinə açılır. Onun cənubunda isə cənub-şimal silsiləsi var. Füzuli və Cəbrayıl istiqamətində birləşmə nöqtələrinin təyin edilməsi çox önəmli idi. Fikrimcə, Azərbaycan ordusu bunu təmin edib. Biz bu illər ərzində beynəlxalq aləmə sübut edirik və hesab edirəm, sübut edə bilmişik ki, biz haqlıyıq. Biz işğala məruz qalmışıq. Bugün işğaldan azad edilmiş şəhərlərin, kəndlərin mənzərəsi göstərir ki, biz hansı vəhşilərlə üz-üzəyik. Yeni Sabah xəbər verir ki, bunu Prezident İlham Əliyev Türkiyə Respublikasının baş ambusmanı Şərəf Malkosla görüşündə deyib. Prezident bildirib ki, o şəhərlərdə, o kəndlərdə onların böyük əksəriyyətində bir dənə də salamat bina qalmayıb. Füzuli şəhərini tamamilə dağıdıblar. Bir salamat bina tapa bilmədik ki, orada Azərbaycan bayrağını qaldıraq və nəhayət bu mərasim də keçirildi. Bütün kəndlərimizin binaları dağıldılıb, meçidlərimiz dağıldılıb. Dünən internetdə Zəngilanın bir kəndində dağılmış meçidin görüntüləri bütün dünya gördü. O meçiddə donuzlar saxlayıblar. Bizim meçidlərimizi təhqir edirlər. Bizim bütün tarixi abidələrimizi dağıdıblar. Evlərdən demək olar ki, yalnız daşlar qalıb.
Bütün dam örtükləri, pəncərələr, əşyalar talan edilib. Əfsuslar olsun ki, 1990-cı illərin əvvəllərində xaricdən gələn dəstək hesabına onlar bizim torpaqlarımızı zəbt etdilər. İndi də, indiki şəraitdə də biz görürük ki, onlara xaricdən yardım edilir. Oraya muzlular, pullu əskərlər göndərilir. Oraya böyük silahlar göndərilir. Buna baxmayaraq, biz bu çirkin rejimin belini qırırıq, qıracağıq. Oktyabrın 21-i gün ərzində və 22-sinə keçən gecə cəhbənin Ağdərə, Ağdam, Füzuli, Cabrail və Zəngilan Qubadlı istiqamətlərində döyüş əməliyyatları müxtəlif intensivliklə davam edib. Müdafiə Nazirliyindən Yeni Sabaha daxil olan xəbərə görə düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və topatanlardan atəşə tutub. Azərbaycan ordusunun keçirdiyi əməliyyat nəticəsində cəhbənin Qubadlı istiqamətində Ermənistan Silahlı Qüvvələrinin müdafiə olunan bölmələri şəxsi heyəti və hərbi texnikada itki verərək vacib yüksəklik və bir sıra mövqelərdən geri çəkilməyə məcbur edilib. Ermənistan Silahlı Qüvvələrinin cəhbənin Xocavənd istiqamətində mövqe tutan 155-ci artilleriya alayının D-20 batareyasının şəxsi heyəti arasında çox sayda yaralanan var. Onların təxliyəsi üçün nəqliyyat vasitəsinin çatışmazlığı və yolların bağlı olması məlum olub. Hadrut qəsəbəsində şimalda yerləşən düşmənin artilleriya bölmələrinə yeni gətirilmiş könüllülər atəş mövqelərini tərk edərək qaçıb. Bu savaşda Ermənistanın məğlub olacağına ağlı başında olan heç kim şübhə etmir. Artıq havadarları da İrəvanı başlı-başına buraxıblar. Ermənilərin başına hansı müsibətlərin gələcəyini tezliklə hamımız görəcəyik. Hakimiyyətdə küçədən gələn və hələ özünü küçə uşağı kimi aparan Nikol Paşinyan erməni xalqının qəsdinə durub. Anlaşılan odur ki, bu adam ermənilərin kökünü kəsməsə rahatlıq tapmayacaq. Müzəffər Azərbaycan ordusu aclıq və səfalətin girdabında çabalayan erməni əskərini qarışqa kimi əzib keçir. Dərələr təcavüzkar ordunun ölmüş əskərlərin cəsədləri ilə doludur. Ermənilər özgə torpağına göz dikməyin bədəlini canları ilə ödəyirlər. Paşinyanın bütün cəhdləri uğursuzluğa düşər olub. Onun perspektivinin olmadığını artıq öz ailə üzvləri də anlayırlar. Nikolun özü kimi kəmsavad qızı belə müharibəni uduzduqlarını etiraf edərək, bütün xəyallarının puç olduğunu dilə gətirib. Bir müddət sonra bu barədə nəsə danışmağa lüzum qalmayacaq. Çünki tezliklə Paşinyan təkcə öz ailəsinin deyil, həm də bədbəxt erməni xalqının arzularını puç etmiş olacaq.